Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Bugün sizə islak kek reseptini göstərmək istəyirəm. İlk öncə yumurtaların üzərinə 1 stəkan şəkər tozunu əlavə edib ağarana qədər çalırıq. Daha sonra 1 stəkan bitki yağı və 1 stəkan süd əlavə edib yenidən qarışdırırıq. Əgər bu videoları kanalda görmək istəyirsinizsə, zəhmət olmasa kanala abunə olmağı unutmayın. Unu əliyirik, daha sonra üzərinə qabartma tozu və vaneli də ələkdən keçirdirik və 25 qram kakaonu da ələkdən keçirdirik. İçində düyün qalmasın deyə ələkdən keçirdik. Bu cürə qarışdırırıq. Daha sonra unu da bu qarışıma əlavə edib keksimizin xəmirini hazırlayırıq. Öncədən isidilmiş sobada 180 dərəcədə təxminən 20 dəqiqə müddətində bişiririk. Qabımızın dibini yağlayırıq və qarışımı bura əlavə edirik. Qeyd edim ki, mənim qabımda əyriliklər var. Ona görə bir tərəfi çox olur, bir tərəfinə az düşür. Burada isə 2 stəkan süd əlavə etmişəm. Və gördüyünüz kimi yarım stəkan bitki yağı, 1 stəkan şəkər tozu əlavə edib bunları əriyənə qədər çırpırıq. Tamamilə şəkər tozu əriyəndə isə təxminən 25 qram kakaonu əlavə edirik. Bura qaynayır. Yəni əlimizi dayandırmırıq, qarışdırırıq ki, kakao içərisində topa-topa qalmasın. Gördüyünüz kimi bu cürə qaynayır. Yəni əlimizi dayandırsaq daşa bilər ehtiyatla. Görürsünüz dayandıran kimi o dəqiqə qalxır. Və bunun içərisinə mən şokolad əlavə etdirmişəm. Damla şokoladı. Siz istəsəz əlavə etməyə də bilərsiniz. Ancaq el olanda daha ləzzətli olur. Həqiqətən də dadı daha gözəl olur. Bir ovuc təxminən damla şokoladı əlavə etdim. Şokolatı əlavə edəndən sonra qarışdırmağa davam edirəm. 1-2-3 dəqiqə müddətində daha sonra ocağın altını söndürürəm. Qeyd edim ki, keksimiz bişib, artıq hazırdır. Həm keks ilk istiliyim buraxır, daha sonra isə bunun sosu qaynar olur. Ancaq keks ilk istiliyim buraxmış olur. İlıq vəziyyətdə deyərdim. Və üzərinə sosu əlavə edirik. Təxminən 3-4 saat müddətində saxlayırıq. Biz 3-4 saat saxlaya bilmirik, təəssüf ki, uşaqlara görə. Yəni, 1 saat qaldı məndə. Və üzərini istədiyiniz cür serviz edə bilərsiniz. Qoz qırıntıları, kakos, fındıq qırıntıları. Yəni, ürəyiniz istəyən cür istifadə edə bilərsiniz. Budur. Həqiqətən çox ləzzətli olur. Bu cürə siz də hazırlayın. Əminəm ki, siz də razı qalacaqsınız. Əgər bu cür videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala like atıb abunə olmağı unutmayın. Yeni videolarda inşallah ki, görüşmək ümidi ilə hələlik.